BMT Yaşıl İqlim Fondu meşələrin bərpası, qorunmasından və yeni fidanların alınmasından ötürü müasir texnologiyaların tətbiqi üçün Ermənistana 10 milyon dollar ayırır. Bu barədə məlumatı erməni kütləvi informasiya vasitələri verib. Bildirilir ki, fond Ermənistanın müraciətini təsdiqləyib və bu vəsaiti grant şəklində təmin edəcək. Həmin pulun bir hissəsi kənd yerlərində alternativ enerji mənbələrinin inkişafına yönəldiləcək. Məlumatda o da bildirilir ki, bu proqram yalnız həyati əhəmiyyətli ekoloji problemləri həll etmir. Onun sayəsində işğalçı ölkənin bölgələrində yüzlərlə iş yeri açılacaq. Proqramın ümumi dəyəri 18,7 milyon dollardır. Bunun 10 milyon dolları göstərilən qrantdır, qalan hissəsi isə dövlət büdcəsindən ayrılacaq. Çox maraqlıdır. Görəsən, BMT niyə onun Təhlükəsizlik Şurasının qəbul etdiyi 4 qətnaməni icra etməyən bir ölkəyə bu şəkildə səxavət göstərib maliyyə yardımı göstərir. Söylənənlərlə bağlı politoloq Elşən Mustafayev Bakı xəbərə bildirib ki, Dağlıq Qarabağ münaqişəsinin uzun illərdir ki, davam etməsinin əsas səbəblərindən biri işğalçı ölkənin beynəlxalq hüquq normalarına göstərdiyi hörmətsizlikdir. Onun fonunda isə həmin qanunları qəbul edən nüfuzlu təşkilatların Ermənistana göstərdiyi ədalətsiz mövqeyidir. Bu vaxta qədər Ermənistana hər hansı bir sanksiyanın tətbiq edilməməsi BMT Təhlükəsizlik Şurasının 27 il əvvəl qəbul etdiyi 4 qətnamənin hələ də kağız üzərində qalması münaqişənin nizamlanmasında vasitəçiliyi öz üzərinə götürmüş ATƏT Minsk qrupunun isə səmərəsiz fəaliyyəti bütün deyilənlərə sübutdur. Bəzi hallarda BMT-nin Təhlükəsizlik Şurasının qətnamələri bir neçə gün ərzində icra olunur. Bizə gəldikdə isə 27 ildir ki, bu qətnamələr icra olunmur. Bu, ikili standarta əsaslanan yanaşmadır. Bu yanaşma qəbul edilməzdir və Ermənistana qarşı beynəlxalq sanksiyalar qəbul edilməlidir. İndiyə qədər də belə yardımları davamlı olaraq alan Ermənistan onları separatçı rejimin dayaqlarının möhkəmlənməsinə və ya silah alışına sərf edib. Azərbaycan öz diplomatik kanalları ilə BMT-yə ciddi şəkildə öz etirazını bildirməlidir. Çünki bu təşkilatın ümumiyyətlə Ermənistanla təmas qurması belə qanuni deyil. Bu, artıq beynəlxalq qanunların məhz BMT kimi nüfuzlu təşkilat tərəfindən pozulması anlamına gəlir.